hardansa silikonları çıxartmışam. Yəni onlar öz saytlarına xatir, yəni belə şeylər edirlər. İndi yəqin ki, onlar artıq anlayandan sonra ki, mənim burnumdan əməliyyat olmuşam, yəqin ki, əgər azacıq da olsa vicdanları olsa, hər halda sızıldayar ki, olmayan səhv məlumatı eləmək olmaz. Görəsən, müğənni niyə birdən-birə əməliyyat fikrinə düşüb? Bilirsiniz necə, elə bir ki, mən 54 kiloya enmişdim və bilirsiniz ki, insan arıqladıqca biraz, yəni ki, burnum, əslində mənim burnum çox balacadır, yəni bunu tamaşaçılar da bilir, siz də bilirsiniz, bax, balaca burnum var. Yəni elə böyük də dəyişiklik eləmək. Mən sadəcə olaraq burnumun ucundan elə bir hissə biraz götürmüşəm. Yəni ana olandan sonra biraz kompleksim var idi. Elə bilirdim ki, burnum nəsə biraz uzun görsənir. Günel xanım, yeni görkəminiz sizi çox dəyişdirib. Bu sizi narahat eləmir? Heç də narahat eləmir. Yəni çünki düzdür, ilk başda bəzən elə olur ki, tanımadığı vaxtlar artıq danışığımdan artıq hamı tanır məni. Amma yenə də verilişlər sağ olsun. 2 dəfə, 3 dəfə verilişə çıxdım. Maşallah, Xəzər TV-də reytinqləri partladır. 2-3 dəfə çıxdım artıq hamının. Hə, yeni ilə yeni burun canım mənim. Əməliyyatdan sonra müğənninin yeni görkəmi qızı balaca Məryəm xanım tərəfindən belə qarşılanıb. Valla, bu elə bir duyğudur, bu elə dahtı ki, Allah Taala arzusunda olanlara nəsib eləsin, inşallah. Sənətçinin sənət işlərindən də xəbər aldıq. Mən xəstəxanada əslində əməliyyatdan sonra bir gün xəstəxanada qalmalıydım. Yəni, bu bilirsiniz vacibdir, mən qalmadım, çünki Məryəm xanımdaydı elə bütün fikrim. O da sağ olsun, mənə görən kimi dedim, mama sənə qurban olsun mu? Bir dənə əli ilə nətər qoyduysa gipsdi burnuma. Bir dənə qorxduğum odur ki, o uşaq mənə burnumu vurub əzəcək, ya sağa, ya sola, ona görə biraz narahatam. Məryəm xanıma başım çox qarışıqdır, çünki məlumatımız olduğumuza görə bilirsiniz ki, uşağa yəni, özüm baxıram. Çünki heç bir dayıya etibar edə bilmirəm, hələ ki danışana qədər. Ona görə biraz həm uşaq, həm iş biraz çətindir, amma artıq biz sizdə mən müğənniyəm. Lazımdır ki, mən səhnədə olum, efirlərdə olum. Yəni, həyat bunu tələb edir, ona görə də belə. Övladına yaxşı dayə tapdıqdan sonra sənət işləri ilə ciddi məşğul olacaq. İnşallah deyək. Şov-biznes aləmindən analıq məzuniyyətinə çıxan Lətifə Soyuz yenidən işlərinin başına qayıtdı. Güclü səsə malik olan ifaçının indi qarşısında xeyli işlər dayanır. Amma bir həmkarı ilə mübahisəli mahnı məsələsi var. İndi hər şeydən agah olacaq. İlk oğul övladı Arifi dünyaya gətirdikdən sonra yenidən efirlərə qayıdan Lətifə Soyuz Star Life-a planlarından danışdı. Amma ifaçı aylar öncə qəflətən yoxa çıxmışdı. Mənim elə halda efirə çıxmağım biraz, yəni mənim şəxsən xoşuma gəlmir özümdə. Bəlkə başqasına baxsam xoşuma gəlir, məsələn, hamilə ola-ola efirə çıxmaqlarlı. Amma özümdə bəyənmirəm onu deyə. Demək ki, biraz sakitçilik, biraz yəni ki, özümlə məşğul olun deyə. Küçüm daha çox, küçüm bu yüzdən bütün hatalarım. Ana olmaq necə hissdir? Ana olmaq çox fərqli bir hissdir, çox xoş bir hissdir. Heç bir hisslə bu hissi bərabər tutmaq olmaz. Bu tamamən başqa bir şeydir. Yəni, mən düşünürəm ki, ana olan kəslər bilirlər mən nə hisslər keçirtmişəm. Lətfəni göz önündə görməyən bəzi həmkarları onun qəflət gedişini başqa tərəfə də yozdular. Niyə yoxdur, hardadır, sənətdən getdi, səsi batdı və s. və ilaxırın. Yox, elə bir şey yox idi, çox şükür. Yəni ki, sadəcə mən o dönəmdə düşündüm ki, mən uzaqlaşmalıyam. Mən efirdə olmamalıyam. İnşallah qaydanda da o sözləri deyən insanlara göstərəcəm ki, nə sesi batıb, nə efirdən uzaqlaşıb, nə də ki, başqa bir şey. Necə biz işləyirdik, indi daha da böyük güclə başlayacaq yenidən çalışmağa. Yeni bir mahnı, türk dilində olacaq mahnı. Və onu
klip çəkiləcək. Hədəf və məhkəmə klipimi çəkən Anar Hüseynovla bərabər yenidən işbirliyi qurulacaq. Yenidən köhnə komanda yığılacaq bir araya və yenidən inşallah möhtəşəm bir layihə təqdim edəcək. Bəs Türk rock qrupu Manga ilə olan ortaq layihənin aqibəti necə oldu? Onlar hazır olanda layihə üçün mənim burada 6-8-li layihəm başladı. Sonra mən hazır olanda onların albumu çıxdı və onların turneları başladı. Daha sonra sentyabr ayında onlar burada konsertdə çıxış eləməli idilər, Tofiq Bəhram Badına stadionda. Və mənə də təklif olundu o konsertdə onlarla bərabər ifa eləmək, onlarla bərabər çıxış eləmək. Lakin artıq yəni mən ana olmağa hazırlaşırdım, mən konsertdən imtina elədim. Konsertdən imtina elədim, elə-elə o işdə qaldı. Demə, Türkiyədə Soyuzun mahnıları nəinki sevilir, hətta ifa olunur. Qardaşım Türkiyəyə yollanmışdı və orada belə deyim də, tədbirlərin birində mənim hədəf mahnımı eşitdi başqa bir rock qrupunun ifasında. Yaxınlaşdılar və soruşdular ki, biz hardan izləmişsiniz, hardan eşitmişsiniz bu mahnını? Dedilər ki, biz bir bunu Azəri Farsi Lətifə Soyuz ifa eləmiş və biz bu mahnını çox bəyəndik və biz də ifa eləyik. Böyük hədəfləri olan Lətifə xanım, Ata Barı mahnısını sizin də ifanızda eşitmişik. Ayan Baba Kişiyevanın da maraqlıdır, kim kimin ifasından ilhamlanıb. Ata Barı mahnısını ilk dəfə Azərbaycanda tam əminliklə bunu söyləyə bilərəm sizə. Tarixi ilə də çünki bu var. Mən ifa eləmişəm. O mahnını yoldaşım çox bəyənirdi və o təklif elədi o mahnını mənə. Ata Barı, Həştərxana gedən gəmi və Arzu qızım 6-8-li Lətifə Soyuz ilk dəfə 6-8-li mahnılar ifa elədi layihəsi ilə biz bunu təqdim elədik. Daha sonra mən eşitdim Ayan xanımın ifasında. Mən bir uzun kamışım, yoluna dikilmişim. Mən bir uzun kamışım, yoluna dikilmişim. Lətifə Soyuzla söhbətimizin sonunda yenidən oğlu Arifə qayıdaq. Lətifə xanım, Arif böyüyüb, sizin yolunuzu getmək, sənətçi olmaq istəsə, etiraz eləməzsiniz ki? Mənə bu işdə ilk dəstək olan mənim atam oldu. Daha sonra isə, yəni ki, mənim arxamda duran çox gözəl bir ailə var. Nəyə görə istəmərəm? Çünki bu yol çox çətin yoldur. Amma ki, əgər o istək varsa, o qabiliyyət varsa, sözsüz ki, dəstəkdə duraram və yaxud duraram, niyə də davam elətdirməsin? Balaca Arifin istəyini isə çox illər sonra biləcəyik. Hələli isə anası Lətifə Soyuzə uğurlar diləyib yeni işlərinin yolunu gözləyək. Elza Seycahan sizi yenə təəccübləndirəcək. Müğənni Muğam ifaçısı Ehtiram Hüseynovla bir araya gələrək qeyri-adi layihə hazırlayır. Yeni il ərəfəsi Türkiyədə konsert verən Elza Seyidcahan səfərdən qayıdandan sonra təəssüratlarını Star Life-la bölüşdü. Çox bəyəndim bu səfəri. Məni çox yüksək səviyyədə, çox belə necə deyərlər, üfrə-üfrə əllərin içində apardılar. Qəşəng çox qonaqpərvərliklə gözəl yüksək səviyyədə konsertimi təqdim etdim Dünya Azərbaycanlılarının həmrəylik günü münasibəti ilə və əlbəttə ki 2015-ci il yeni il münasibəti ilə. Müğənni Türkiyədən mükafatla qayıdıb. Mükafatlarım da Azərbaycan xalq sənətçisi Elza Seyidcahan, bu mükafatım İstanbul Avropa İnstitutunun direktoru Orxan Həsənoğlu tərəfindən mənə təltif olundu. Bu hədiyə isə, bu hədiyə deyil, bu mükafatdır içində hədiyəsi ilə konsertimi çox bəyəndi. Beylik Düzü Mədəniyyət Mərkəzində oldu konsertimiz. Sayın Elza Seyidcahana Beylik Düzü Bələdiyyə Başqanı Əkrəm İmanoğlu tərəfindən. Sənətçiyə yeni ili Türkiyədə keçirmək təklif olunsa da, artıq qaynanalıq məsuliyyətini hiss eləyən Elza xanım vətənə qayıdaraq bayramı doğmaları ilə qeyd eləyib. Düzdür, təkliflər var idi, yeni ili orada keçirdim. Ancaq yeni ili mən evimə gəldim. Özünüz bilirsiniz ki, oğlum ailə qurub, evdə mənim bizim yəni ki, ailə üzvlərimiz artıb, qızım nişanlanıb, bu tərəfdən də artıb. Ona görə məsuliyyət hiss elədim ki, istədim ilk bu evladlarım artıq 2 idi, 4 olub. İstədim onlardan bayramı öz paytaxtımızda olun. Bu qara otda da yaşaya bilən ən çətin əzabı daşıya bilən. Sevgili sevdadan alı
aşa bilər, ölürəm bir dəli sevgidən ötrü. Bayram ərəfəsi müğənni daha bir mükafatı da insanlar mahnısına görə alıb. Sözləri Leyla Əliyevanın İnsanlar musiqisini bəstələdim. Aranjman Givi və özünüz görürsünüz ki, Bakı Gecələri Festivalı İnsanlar mahnısına ilk ifasında da mükafat aldı və bu İnsanlar mahnısı bütün insanlara bir alqış oldu, müjdə oldu. Elza xanım muğam ifaçısı Ehtiram Hüseynovla olan iş birliyindən də danışdı. Onlar bir araya gələrək möhtəşəm bir layihə hazırlayırlar. Teatrallaşmış bir konsert olacaq Musiqili Komediya Teatrında. Mən təşəkkürümü bildirirəm bizim gözəl Əlqismət müəllim, Musiqili Komediya Teatrının direktoru Əlqismət müəllimə ki, hər zaman yaradıcı insanlara ruh verir, dəstək verir və bu layihəni Əlqismət müəllimlə paylaşmışıq, bölüşmüşük, çox bəyəndiyini, dəyərləndiyini bildirib və rejissorumuz da yaz, ssenari müəllifi Əhməd Orucovdur. Əhməd Orucovdur ssenari müəllifi. Orada aktyorlar da ola bilsin, olacaq. Canlı musiqi olacaq. Özüm də elə aktrisa kimi olacağam. Həm aktrisa kimi olacağam orada, həm bəstəkar, həm müğənni. Eliza xanımla Ehtiram bəy artıq layihə ilə bağlı maraqlı bir fotosesiya da etdiriblər. Bizim fotosesiyalarımızda siz bir qəribə bir görüntü görəcəksiniz. Balaşla Leyli. Məcnunla Dilbər. Yəni bunun çox maraqlıdır ki, niyə Balaşla Leyli, niyə Məcnunla Dilbər? Yəni zamanında çox böyük fərq var. İldə çox böyük fərq var. Musiqidə fərq var. Üzeyir Hacıbəyov, dahi Üzeyir Hacıbəyovumuzun Leyli Məcnununu Fikrət Əmirovun Sevil operası ilə bağlamışıq biz bu iki dahini. İnşallah 8 martda bunu siz görəcəksiniz. Biz nə demək istəmişik bunu ilə? İnanırıq ki, Elza xanımın bu layihəsi də əvvəlki layihələri kimi maraqlı olacaq. Xeyirli olsun. Şou əhlinə çox qaynayıb qarışmayan Samirə Allahverdi Star Life-a maraqlı müsahibə verib. Elə yığıncaqlarda çox görünməməyin səbəbini də açıqladı. Samirə Allahverdi açıq danışdı. İnsanlarda səmimiyyət görmürəm. Bundan utanmaq lazım deyil. Fərqli səs tembrinə malik müğənni Samirə Allahverdi efirlərdə az-az görünsə də çox maraqlı işləri ilə gəlir. Ən son belə işi də Fərqanə Qasımova ilə dueti olmuşdu. Samirə xanım hər adamla da duet oxumur. Bəzən ünvanıma belə bir şeylər deyişdirmişəm ki, göməyə tənbəl də deyirlər. Əstavrullah, heç tənbəl deyiləm. Sadəcə oxuduğum mahnıya cavabdeh kimiyəm də, başa düşürsünüz. Məsələn, tutalım ki, hər hansısa bir müğənni ilə də oxuyanda o mahnı, belə deyək də, sevilməsə və yaxud da ki, mənim ürəyimcə olmasa, yəni məyus oluram əslində. Ona görə çox diqqətlə yanaşıram və ifa etdiyim mahnılara diqqətlə yanaşıram və ifaçılara da kimlə oxuyacaqsa, o müğənniyə də diqqət yetirirəm. Mənimki onunla tutacaqmı, tutmayacaqmı? Yəni səsimiz, hər şeyimiz. Seçim də edəndə mütləq savadlı müğənnilərə, belə deyək də, savadlı müğənnilərə müraciət edirəm. Amma sizinlə duet oxumaq istəyən həmkarlarınız da var. Bircə dəfə deyəsən Rəhim Rəhimlə eşitmişdim ki, dedi ki, Samira ilə duet oxumaq istəyirəm. Bu bir-birimizin xarakteri, bir-birimizin səs tembri oxşasın. Yəni seçdiyimiz mahnı buna hamısına diqqət yetirmək lazımdır. Yoxsa elə hamımız duraq gəlib bir-birimizlə oxuyaq və salam işləm, belə də öldə. Yəni sən olub keçənləri unutma günləri. Gəzdiyimiz sahillər qalıbdı tək indi. Duet ortaqlarına diqqətlə yanaşan Samirə xanım şou əhlinin yığıncaqlarında da çox görsənmir. Zaman elə bir gətirdi ki, mən artıq insanlarda səmimiyyət görmürəm.
Ola bilsin bunu hər kəsindir deyir. Ona görə də hətta 10 dənə verilişə də bəzən bir də görürsən çağırırlar onundan ikisinə maksimum üçünə belə razılıq verib gedirəm o verilişə və o yaxdı ki hansı bir tədbirə gedirəm 1 saat maksimum 1 saat yarım otururum tam qaçıram. Zaman dəyişdi, insanlar dəyişdi. Artıq mən istədiyimi görmürəm deyə onun üçün